Maraqlı və səmərəli vaxt keçirməyin yeni yollarını axtarırsınızsa, ekrana yaxın əyləşin. Bugün biz maqlar olaraq həm əyləncəli vaxt keçirəcəyik, həm də maraqlı əl işləri hazırlayacaq. Elə isə hazır olun, biz başladıq. Mekanımıza hoş gelmişsiniz. Ümid edirəm ki, bugünkü bizim mini səyahətimiz bizim gənclər üçün çox maraqlı olar. İndi olduğumuz deməli məkan bizim biznes kafemizdir. Olduqca kreativ və belə bir yerdir ki, hansı ki gənclərə daha çox tövsiyə edərdim. Burada öz hansı bir təqdimatları, hansısa bir tədris dərslərini burada, yəni hazırlıqları burada keçə bilərlər. İkinci istiqamətimiz bizim tədrisdir, akademiyadır. Biz professional olaraq indi ən aktual gənclər üçün olan barista kursları təşkil edirik. Siz burada içdiyiniz kofenin hazırlama prosesini də görə bilərsiniz, hansı ki bu da məkanın unikallıqlarından biridir. Bu kompozisiya haqqında nə deyə bilərsiniz? Solo hal-hazırda belə deyək, gündəlik zəruri tələbatlar, o yüklülük, o mənfi xüsusiyyətlər, istər müsbət xüsusiyyətlər, fərq etməz, emosiyalar, hansı ki biz ifadə edə bilmirik, hansı ki bir növ stereotip formasını alır bu çərçivələr içində, biz nə haykıra bilmirik, nə fikirlərimizi söyləyəmirik. Biz hal-hazırda bununla nə göstərmək istəyirik, nə çalışırıq göstərək. Solo gördüyünüz kimi qarşısında fortepiano var, həmən bu musiqi aləti ilə belə deyək, solo, yəni hər bir kəs içi biz qarışıq, fikirlərimizi ifadə etməyə çalışırıq. O konstruksiya dəmir halında olduğu halda da belə bir müddət sonra artıq yaşıllaşma, onun üstündə vücud formasını almağa ona gətirib çıxadır ki, yəni Sanson Florist divarlarında bizim solumuz canlanacaq. Yəni bir vücud alacaq, bir formaya gələcək, o emosiyalarını düzgün şəkildə ifadə edə biləcək, qorxmadan, çəkinmədən. Fərqli formada individual kompozisiyalar hazırlanır və təqdim olunur. Əlbəttə ki, insanın siz hədiyyə etmək istədiyiniz insana və hansı fikirləri ötürmək istəyirsiniz, onu soruşuruq əvvəlcədən. Sonra isə biraz onun xarakteri haqqında. Yəni, bu sizin sifariş etdiyiniz kompozisiyanın, sifariş etdiyiniz gülün üzərində bir 10-15 nəfər işləyir. Bu dizaynerdən tutmuş, vizual artistə qədər, yəni belə deyim, yazıcı da burada iştirak edir. Floristin özü, yəni çap işinə baxan adam, bütün yəni bu detalları üzərində bir neçə insanlar işləyir. Gördüyünüz bu məkan bizim foto art studiyamızdır. Bu, belə deyək, Azərbaycan üçün bir yenilik qatmışıq bura və hər bir gənc gəlib burada öz maraqlı obrazını tapa bilər. Bəli dostlar, biz bugün çox əyləndik. Siz də burada ağacda vaxtlarınızı səmərəli keçirdə bilər və şəkillər çəkdirib paylaşa bilərsiniz. Görüşənə dəyməklər.